Bəli, biz hamımız şahid olduq ki, son bir həftə, 10 gün ərzində ABŞ diplomatları çox gərgin bir qrafiklə Bakı və Yerevana ardıcıl səfərlər elədilər. Demək olar ki, bir gündə boş qalmırdı ki, ABŞ-ın hansısa yüksək ranglı diplomatı ya Bakıda, ya da Yerevanda hansısa sülh danışıqları aparmasın. Biz indi detalları bilmirik, amma bu qədər intensiv danışıqların getməsi onu göstərir ki, birincisi, Azərbaycanla Ermənistan arasında sülhə nail olmaq ABŞ-ın prioritetidir, bu yaxşı xəbərdir. İki, regionu qurtarmaq istəyirlər Rusiyanın nəzarətindən, bu da yaxşı xəbərdir. Üç, onlarda bir ümid var bu danışıqların gedişində ki, mümkün olacaq sülhü əldə eləmək, bu da yaxşı xəbərdir. Ona görə biz də optimist yanaşırıq ki, bu sülh danışıqları Azərbaycanın Qarabağ üzərində suverenliyinin təmin olunması və ərazi bütövlüyünün mübahisələndirilməməsi şərti ilə başa çatsın. Bu bizim də hamımızın istədiyimizdir. Kim istəyir ki, yenidən savaş olsun, yenidən bizim gənc övladlarımız hansısa mənasız ambisiyaların qurbanı olsun. Ona görə biz prinsip etibarilə hesab edirik ki, sülh danışıqları davam etməlidir, nəticə də verməlidir. Mən sizinlə razıyam ki, bu danışıqları pozmaq istəyən, bu sülhün bərqərar olmasından narahat olan qüvvələr, ilk növbədə Rusiya və Rusiyanın regiondakı maşaları, bir də indi Ermənistanda erməni toplumu içərisində olan o revanşist qüvvələr, onların hamısını mən Rusiya maşası hesab eləmirəm. Bilirsiniz, orada uzun illərin təbliğatının nəticəsində biraz belə deyək də, şuurunda, düşüncəsində artıq çox ciddi negatif aşınmalar yaranmış insanlar var ki, onlar üçün bu az qala ölümdürüm məsələsinə çevrilib. Azərbaycana aid torpaqları qəsb eləmək həyatın mənasına çevrilib müəyyən qrup revanşist qüvvələr üçün. Onların hamısı birlikdə çalışa bilərlər ki, bu baş vermiş son hadisədən, yəni Azərbaycanın haqlı olaraq öz sərhədinə nəzarət buraxılış məntəqəsi qoymasından sülh prosesini pozmaq üçün bəhanə kimi istifadə eləyə bilərlər. Əslində, ABŞ-ın açıqlamasında da, Dövlət Departamentinin açıqlamasında da mən bunu hiss elədim ki, bu narahatçılıq var. Ona görə də indi Azərbaycan nə etməlidir? Çox aktiv şəkildə sülh prosesinə əlavə təkan verməlidir. Bilirsiniz, indi bu Laçın yoluna bizim qoyduğumuz nəzarət buraxılış məntəqəsi prosesin bitirilməsinə bəhanə olmamalıdır. Buna ən çox Azərbaycan maraqlı olmalıdır. Yəni, bizim üçün çox önəmlidir ki, biz bu nəzarət buraxılış məntəqəsini artıq adiləşdirək, legitimləşdirək, qəbullandıraq əks tərəfə. Bu məsələ yəni qapanmış olsun ki, bu artıq reallıqdır, amma biz sülh danışıqlarımızda davam edirik. Onun üçün Azərbaycan tərəfindən məhz bu günlərdə daha xoşgörülü bir mövqe açıqlanmalıdır. Yəni, əks tərəf gözünü öldürür, hər yerə kampaniya aparır ki, bizi qırmaq istəyirlər, yeni bir güya hansısa bir soyqırım planlaşdırılır. Təbii ki, belə şeylər yoxdur. İndi Azərbaycan tərəfi də bunun cavabını belə xoş jestlərlə verməlidir. Çünki qaliblər xoşgörülü olmalıdır. Əgər Azərbaycan ordusu 2-ci Qarabağ savaşında real hərbi zəfər əldə eləyibsə, bu bizi üstün mövqeyə çıxarır. Yəni biz üstün mövqeydəyik və bugünkü o bir ovuc ki, hətta o silahlı qüvvələr ki, qalıb Qarabağda, onlar da bilirlər ki, hərbi baxımdan onların hansı perspektivi var. Nəyə görə bəs etnik təmizləmədən danışırlar? Yəni bunu şuuraltı etiraf edirlər ki, onların heç bir şansı yoxdur Azərbaycan ordusunun qarşısında. O zaman bu bizə imkan verir ki, biz güclü olduğumuz üçün bu məsələdə daha xoşgörülü olaq. Biz dünyanın bizə qarşı birləşməsinə imkan verməməliyik. Və dünyanın bizə qarşı birləşib bizi həmin o batmaqda olan Rusiya gəmisinə doğru itələməsinə imkan verməməliyik. Ona görə də nə etməliyik? İndi sülh təşəbbüslərini artırmalıyıq biz. Biz onsuz da işimizi görmüşük. Nəzarət buraxılış məntəqəsi qoyulub və o qalmalıdır. Amma indi paralel olaraq Qarabağdakı erməni vətəndaşlarımıza doğru jestlər olmalıdır. Yeni təkliflər olmalıdır. Yeni danışıq təşəbbüsləri olmalıdır. Ermənistanla danışıqların davam etdirilməsi ilə bağlı konstruktiv mövqe nümayiş etdirilməlidir. Yəni, biz sülh prosesinin bu saat pozulmasına imkan verməməliyik. Çünki, bilirsiniz onda nə olar? Biz indi getdik sərhədə bir nəzarət buraxılış məntəqəsi qoyduq. Əvəzində əgər sülh prosesi pozuldusa, bizim Ermənistanla danışıqlarımız dayandısa,
Əslində nəticə etibarıyla yenə də Rusiyanın işinə yaramış olacaq ki bu vəziyyət. O zaman bu bizim işimizə yarayacaq ki sülh prosesi davam eləsin. Və beynəlxalq aləm bizim üzərimizə gəlməsin ki siz sülhü pozdunuz. Haq nahaq. Bizim indi diplomatiyamız zəif olduğuna görə biz haqlı olanda da haqsız duruma düşürük. Və Azərbaycan hakimiyyəti başqa məsələlərdə o qədər haqsızdır ki o haqlı bir mövqeyi təmsil eləyə bilmir. Onu da cəmiyyətə, dünyaya çatdıra bilmir. Ona görə də ola bilər. Burada belə təhlükələr var ki, bizə növbəti bir beynəlxalq təzyiq kampaniyası başlaya bilər və o cümlədən sülh prosesinin pozulmasına nail olar həmin o Rusiya pərəst qüvvələr, Rusiyanın özü və sonra da bunun hamısının məsuliyyətini yükləyərlər Azərbaycanın üzərinə və Azərbaycana qarşı daha neqativ beynəlxalq ictimai rəyin yaranmasına çalışarlar. Onun önlənməsi üçün Azərbaycan tərəfi çox operativ qaydada, dinamik qaydada sülh təşəbbüslərini davam etdirməlidir, inkişaf etdirməlidir və hətta yeni təşəbbüsləri irəli sürməlidir. Çünki bizim zaten istədiyimiz Qarabağla bağlı sərhədlərimizə nəzarət eləyib həmin bölgədə öz qanunlarımızın tətbiq olunmağına nail olmalıdır. Və biz sərhədlərimizə gerçəkdən nəzarət eləsək, orada çox separatçı ordunun heç bir perspektivi qalmayacaq. Bax tutaq ki, belə hansısa bir yollarla Rusiya sülh məramları burada qalan müddətə qədər hansısa bir dolayı yollarla bizim deməyimizə baxmayaraq ruslar onların təhsilatına kömək elədilər. Amma çıxıb gedəndən sonra nə olacaq? Sərhədə nəzarət artıq qoyuldusa o geri götürülməməli. Və bu məsələnin doğrudan da həll olunmağına kömək eləyə bilər. Və mən sizə deyim ki, beynəlxalq güclər özü də bu situasiyanı yaradıb. Baxın, indi mən dedim ki, Ermənistanın bir tərəfli qaydada, sərhəddə nəzarət qoyması əslində bizim üçün şans yaratdı ki, biz də sərhədə öz buraxılış məntəqəmizi qoyaq. Amma kim deyə bilər ki, bu təsadüfidir? Bu, yaxud bu Ermənistan hakimiyyətinin səhvidir, düşünülmüş hərəkəti deyildir. Axı ondan cəmi bir neçə gün qabaq sonuncu bəyanatı Ermənistanın hökumət başçısının nə olub? Sonuncu bəyanatı bu olub ki, bəli, Azərbaycanın biz ərazi bütövlüyünü ammasız ancaqsız tanıyırıq. 91-ci il sərhədlərində tanıyırıq. SSR-nin dağılması zamanı qəbul edilmiş mövcud olan sərhədlərlə Almata bəyannaməsinə uyğun olaraq tanıyırıq. Yəni, Qarabağ qarışıq tanıyırıq. Bunu artıq Ermənistan deyir. Ermənistan deyir ki, bizim səhvimiz olub ki, biz indiyə qədər Qarabağ ermənilərinə, elə Ermənistan əhalisinə izah eləyə bilməmişik ki, Azərbaycanın ərazi bütövlüyü ilə biz barışmaq məcburiyyətindəyik. Yəni, bunu onsuz Ermənistan qəbullanır və əgər Vaşinqtonun vasitəçiliyi ilə aparılan bu sülh danışıqlarında Qarabağ ifadəsi işlənmirsə, Qarabağına bağlı hansısa bir imtiyazlar, status tələb olunmursa, bu nə deməkdir? Bu o deməkdir ki, beynəlxalq birlik də Putinin dediyi kimi Qarabağın üzərində Azərbaycanın suverenliyinin təmin olunması şərti ilə, sülhün əldə olunması ilə prinsipcə razılaşır. İndi ona görə də belə bir əlverişli məqamı biz itirməməliyik. Yəni biz o məqamı itirsək, biz orada sərhəd buraxılış məntəqəsi yaratdıq, amma əvəzində sülh prosesi də baltalandı və üstəlik də bunun məsuliyyəti bizim üzərimizə qoyuldusa, bu bizim uğurumuz olmayacaq, Rusiyanın uğuru olacaq. Biz elə bil ki, o lənətlənmiş dairədə bir daha təzədən başlayacaq dövr eləməyə. İndi onun olmaması üçün biz həmin o nəzarət buraxılış məntəqəsini saxlamaq şərti ilə sülh təşəbbüslərini ciddiləşdirməliyik, bütün dünyanı əmin eləməliyik ki, bizim heç bir dinc erməni vətəndaşımızın gediş-gəlişinə, onların humanitar məqsədilərlə, biznes məqsədilə, şəxsi məqsədlərlə gediş-gəlişinə mane yaratmaq kimi bir məqsədimiz yoxdur. Onların hamısına bu azadlığı biz özümüz təmin edəcəyik, ancaq bizim mübarizəmiz təkcə silahlı separatçı qüvvələrlədir.